Mələk Suma, ürəyi doluya oxşuyursan, de görüm. Nəsə deyəcək sözün mü var? Salam, deyirəm siz Lali xanım. Salam, sən xoş gəldin. Çox sağ olun. O xanıma deyirəm ki, evladını atır. 22 ildir biz evladdan ötürü dilimiz dodağımız quruyur. Atmaqdansa versin bizlərə saxlayaq da, o xanıma deyirəm. Saxlayarsan mı? Saxlayaram. Amma baxın, dünəndən etibarən bizim sosial şəbəkələr, WhatsApp-lar, Instagram-dakı mesajlar dayanmır. Otalanda at olmur, atalanda ot olmur. Gönkümə verir, 5 dənə çağırır. Verir bana da, yazık adam. Saxlasın da. Həqiqəti deyir. Allah haqqı, bəzər. Hara doğursan, saxla da, tolmuz elə. 5 dənə, nə çox, nə az. İkildir qucağına uşaq ala bilmir. Buyur, mənə yandıran budur da. Buna bax. Öz harada, evdə doğruyor özdə. Zaman balizədə doğum bir həkimlərin içində. Evdə doğruyor, rahat git, çıx. Mələk Suma, ciddisən mi evlatlığa götürmək barəsində? Uşağa baxar ki... Mən inanıram ki, onlardan birini götürsə, dərhal sonra öz evladı da olacaq. Buna hər şeydən çox inanıram. Çünki həyatda bu kimi təcrübə çox... İnşallah ona ötürməyək. Əgər problemi olsa, qoy götürsün. Qoy ona ar olsun, baxsın. Necə sahib çıxırlar evlada. Bilirsiniz, Əli müəllim sözündə, Əli müəllim biraz hiddətlə deyir sözü, amma sözündə o qədər... Sözü yumuşaq deyərlər, elə deyərlər də, girsin beyinlə də, olmayan beyinlə. Gedib küçələrdə qalaram, uşağımı atmaram, heç vaxt atmaram, küçələrdə. Bir məqam da var. Dünən buna görə dedim ki, həyatda heç nə Yekaterinaya haqq qazandıra bilməz.